Bəli, artıq xəbər verdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev Bolqarıstanda rəsmi səfərdədir. Dövlət başçılarının iki tərəfli və geniş tərkibdə görüşlərindən sonra mətbuat üçün açıqlamaları oldu və bu açıqlamalarda qeyd olundu ki, iki ölkə arasında münasibətlər strateji tərəfdaşlıq səviyyəsindədir. Və ölkələr bunu 2015-ci ildə imzaladıkları bircə bəyannamə ilə təsbit ediblər. Ancaq o da qeyd olundu ki, iki ölkə arasında əlaqələrin inkişaf etdirilməsi, əməkdaşlığın şaxələndirilməsi üçün böyük perspektiv mövcuddur və tərəflər bu potensialı tam olaraq realizə etməkdə maraqlıdırlar. İki ölkə arasında əməkdaşlığın xüsusilə enerji sahəsində inkişaf etdiyi qeyd edildi. Məlum olduğu kimi, Bolqarıstan Cənub Qaz Dəhlizinin sonuncu segmenti TAP-ın istifadəyə verilməsi ilə 2020-ci ilin sonundan etibarən Azərbaycan qazının alıcılarından biridir. Ancaq sabah istifadəyə veriləcək Yunanistan-Bolqarıstan interkonnektor vasitəsilə Azərbaycan qazının Bolqarıstana nəqlində daha böyük həcmə nail olmaq mümkün olacaq. Belə ki, bu vaxta qədər 250-300 milyon kub metr illik olaraq qaz nəqli olunurdusa, Bolqarıstana bu interkonnektorun istifadəyə verilməsindən sonra bu həcm 3-5 milyard kub metrə qədər yüksələcək. Və beləliklə, Azərbaycan qazının Avropa məcərası, 2020-ci ilin sonundan başlayan Avropa məcərası davam etməkdədir və Bolqarıstanda bugün keçirilən görüşlər həm enerji sahəsində əməkdaşlığın şaxələndirilməsi, həm də iki ölkə arasında əlaqələrin inkişaf etdirilməsi baxımından əhəmiyyətlidir. Hələlik bizdən bu qədər, növbəti buraxılışlarımızda daha geniş məlumat verməyə çalışacaq.